Hər kəs salam dostlar, evdə boya çörəyiniz varsa mütləq bu resepti hazırlayacaqsınız. İlk öncə çörəyi yaxşıca doğrayırıq. Bir qabın içərisinə 2 qaşıq süd əlavə edirik. Daha sonra 2 ədəd yumurtanı yaxşıca açılana qədər qarışdırırıq. 3 xörək qaşığı şəkər tozu əlavə edirik. Yenidən qarışdırırıq. Çörəyin hamısını bir-bir yaxşıca batırırıq. Yumurta tam canına keçənə qədər batırırıq çörəkləri. Dostlar, belə faydalı reseptdən gəlmək istəyirsiniz, videonu bəyənib kanala abunə olsanız məni çox sevindirərsiniz. Və bu vəziyyətə gəldikdən sonra yarımca saat soyda gözlədirik özünü tutana qədər. Və isitdiyim tavanın içərisinə duru yağ əlavə edirəm. Kərə yağıdır. Və hər iki yüzünü yaxşıca tam qızarana qədər qızardırıq. Dostlar, sonda üzərinə sukşon əlavə edirik və çox dadlı və ləzzətli olur. Hazır bir hər işdən xoş olsun, fikirlərinizi gözləyirəm.